Bugün sentyabr ayının 25'i. Verdiyev Hafız İmanoğlu'nun şehit olduğu gündü. Allah Hafız'ın şahsında bütün şehitlerimize rahmet eylesin. Her birinin ruhu şad olsun. Bütün şehit ruhlarının karşısında, şehit valideynlerinin karşısında baş eğrem. Onlara minnettarım. Hafız sınıf yoldaşlarını, dostlarını, tanıdığı, Hafız'ı tanıyan, bilen olanlar Hafız'ın kim olduğunu, Hafız'ın ne tarz oğlu olduğunu hamı yaxşı bilir. Hafız hakikaten 15 yaşından sonra elə bir kahraman kimi büyüdü, kahraman kimi de şehit oldu. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Mənim qardaşım şəhid Hafiz İmanoğlu da o cümlədən. Bugünkü günü bura gəlib bu qəbri ziyaret eləmək demək olar ki bütün ziyaretlerin mayelə gəli şahıdır, başıdır. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Kardeşim şehit Hafız İmanoğlu'na da Allah yerinizi cennet eylesin inşallah. Ey torpaq uğrunda şehit olan şehitlerimiz, yiğit oğlanlarımız, Allah hamınıza rahmet eylesin. Kardeş yerin cennetdir inşallah. Ruhun şad olsun. Allah'ın böyük gününə şükür. Qəbrini ziyaret eləyə bildim. İnşallah anamıza da qismət olsun. Kiçik kardeşimiz Niyamədinə də qismət olsun. Cəmi qohum əqrəbiyə hamıya. Hamıya qismət olsun bu qəbristanlığımızı, məzarlığımızı ziyaret eləmək. Allah Allah bəndə aləm hamınıza rəhmət eləsin. Ey saçlı say seçmə olanlar, ruhumuz şad olsun.